Salam, hörmətli tamaşaçılar, Üniversitə Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetində Xocalı soyqırımının 25-ci il dönümünə həsr olunmuş rəsm sərgisi keçirilib. Səcin açılış mərasimi şəhidlərimizin xatirəsinin anılması ilə başlayıb. Tədbirdə çıxış edən rektor, AMİA-nın müxbir üzvü Salih Məhərrəmov, Azərbaycan xalqının azadlıq və ərazi bütövlüyü uğrunda apardığı şərəfli mübarizənin, qəhrəmanlıq tariximizin təbliğində, xalqımıza qarşı törədilən soyqırım və qətliamların ifşasında təsviri sənətin rolundan danışıb. Sonra səciyə baxış olub. Müəllimlərdən Əlövsət Allahverdiyevin, Fəridə Əhmədovanın, tələbələrdən Nurtat Samanova, Nuraniyə Novruzova, Timnaz Gözəlova, Fəxriyə Qədimbəyli və digərlərinin yağlı boya və sulu boya ilə seçdikləri əsərlər əsasən plakat janrında işlənib. Vətənpərvərlik və qəhrəmanlıq hissləri, azğın düşmənə qarşı nifrət və qisas aşılayan təsviri sənət nümunələri maraqla qarşılanıb. Sərginin nümayişi bir neçə gün davam edəcək. Mehriban Sultan, Rauf Abbasbəyli, Gülay Tahirli, UTV Xəbər. Naxçıvan Dövlət Universitetinin Memarlıq və Mühəndislik Fakültəsində Xocalı qan yaddaşımız mövzusunda elmi praktik konfrans keçirilib. Faciədə həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad edildikdən sonra Memarlıq və Mühəndislik Fakültəsinin dekanı Professor Cavanşir Zeynalov Hirosima və Xatın qətliamlarından sonra tarixin ən dəhşətli hadisələrindən biri olan Xocalı faciəsi haqqında danışıb. Bildirilib ki, Xocalı soyqırımı 200 ildən artıq müddətdə erməni millətçiləri tərəfindən xalqımıza qarşı aparılan etnik təmizləmə və soyqırımı siyasətinin qanlı səhifəsidir. 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Dağlıq Qarabağda erməni Quldur birləşmələri keçmiş Sovet ordusuna məxsus 366-cı alayın əskər və zabitləri ilə birlikdə Xocalı şəhərini yerlə yeksan edib, dinc əhalini, xüsusilə uşaqları, qadınları, qocaları ağlasığmaz vəhşiliklə öldürüblər. Qeyd olunub ki, ümummilli liderimiz Heydər Əliyev hakimiyyətə gəldikdən sonra Azərbaycan hökuməti və parlamenti Xocalı soyqırımı haqqında həqiqətləri dünya dövlətlərinə, parlamentlərinə və beynəlxalq təşkilatlara çatdırıblar. Xocalı faciəsi haqqında məlumat mövzusunda məruzə edən dəmir yol nəqliyyatı və təsərrüfat mühəndisliyi ixtisası üzrə 4-cü kurs tələbəsi Fərhad Rəhimov Azərbaycanın haqq səsini dünya ictimaiyyətinin diqqətinə çatdırılmasında gəncliyin üzərinə düşən vəzifələrdən danışıb. Daha sonra Dəmiryol Nəqliyyatı və Təsərrüfatı mühəndisliyi ixtisasının 4-cü kurs tələbələri Fəridə Azərli, Kamal Mirzəyev və Nərminə Bədəlova Xocalıya aid şeirlər qiraət ediblər. İlahi, bu nədir? Bu nə dəhşətdir? Tarixdə görünməz müsibət nədir? Qanlar axa-axa selə dönübdür. Xocalı, danlı bir gölə dönübdür. Bugün cəhənnəmi yaşayıram mən, dözülməz əzabı daşıyıram mən. Tədbirin gedişində Ulu Öndər Heydər Əliyevin Xocalı haqqında tarixi çıxışını əks etdirən video çarxda nümayiş olunub. Nərmin Cabbarova, Rauf Abbasbəyli, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində Xocalı soyqırımının 25-ci il dönümü ilə əlaqədar ənənəvi internet aksiya keçirilib. Universitetin Gənclər Təşkilatının təşkil etdiyi ənənəvi internet aksiya başlanmazdan əvvəl rektor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov çıxış edərək, tələbə gəncliyin Xocalı soyqırımının tarixində baş verən ən dəhşətli bəşəri faciə kimi dünya ictimaiyyətinə çatdırılmasında, erməni vandalizminin ifşa olunmasında fəallıq nümayiş etdirməsini yüksək qiymətləndirib. Universitetin Tələbə Gənclər Təşkilatının sədri doktorant Arzu Abdullayev çıxışında Heydər Əliyev Fondunun 2008-ci ildən etibarən Xocalıya Ədalət beynəlxalq kampaniyası vasitəsilə bu soyqırımın beynəlxalq müstəvidə tanıdılması istiqamətində gördüyü işlərdən danışıb. Bildirilib ki, 2 gün davam edəcək internet aksiya dünya ictimaiyyətində erməni terrorizmi, onların işğalçılıq siyasəti haqqında dolğun rəy formalaşdırmağa xidmət edəcək. İnternet aksiya zamanı Xocalı həqiqətləri hər il 6 dildə mətnlər, foto şəkillər və slaytlar şəklində dünyanın 50 ölkəsinin 500-ə yaxın elektron poçt ünvanına rəsmi internet səhifələrinə göndərilib. Universitetin xarici ölkə vətəndaşları olan tələbələri də internet aksiyada fəal iştirak ediblər. Mehriban Sultan, Rauf Abbasbəyli, Nərmin Maqsudova, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində Xocalı soyqırımının 25-ci il dönümü münasibəti ilə Xocalı soyqırımı hüquqi baxış Ümumuniversitet elmi praktik konfransı keçirilib. Əvvəlcə Xocalıda həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Giriş nitqi ilə çıxış edən universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov fevralın 25-dən 26-sına keçən gecə Xocalıda Azərbaycanın dinc əhalisinə, qadınlara, uşaqlara, qocalara qarşı amansızlıqla törədilmiş qətliamı bütövlükdə insanlığa qarşı həyata keçirilmiş bir cinayət kimi dəyərləndirib, tariximizin bu qanlı səhifəsini heç bir zaman unutmamağı və cinayətkarların cəzalandırılması, həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində
səyləri əsirgəməməyə səsləyib. Konfransda Fəlsəfə və Sosial İşin Təşkili Kafedrasının müdürü, Fəlsəfə üzrə Fəlsəfə doktoru Abbas Əhmədov Xocalı Soyqırımı Hüquqi Baxış adlı məruzə ilə çıxış edib. Məruzədə bildirilib ki, Azərbaycanın tarixinə qanlı hərflərlə yazılmış həmin gecədə erməni silahlı dəstələri 366-cı Moda Atacı Alayın Zirehli Texnikasının və hərbçilərinin köməyi ilə Qədim Xocalı şəhərini yerlə yeksan ediblər. Bu kütləvi qırğın nəticəsində 613 nəfər, o cümlədən 106 qadın, 63 uşaq, 70 qoca amansızlıqla qətlə yetirilib. 487 nəfər şikəst olub, 1275 dinc sakin girov götürülüb, onlardan 150 nəfərin taleyi hələ də məlum deyil. 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini itirib. 56 nəfər xüsusi qəddarlıqla öldürülüb, 3 nəfər diri-diri yandırılıb. Vurğulanıb ki, həmin qanlı faciəyə hüquqi siyasi qiymətin verilməsi yalnız ümummilli lider Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra mümkün olub. 1994-cü ildə Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan parlamenti 26 fevrallı Xocalı soyqırımı günü elan edib. Faciə ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması məqsədi ilə Heydər Əliyev fondunun təşəbbüsü ilə gerçəkləşdirilən Xocalıya ədalət kampaniyası çərçivəsində hər il silsilə tədbirlər reallaşdırılır. Ardıcıl və kompleks tədbirlər nəticəsində artıq Xocalı faciəsinin soyqırım olması faktı dünyanın bir çox ölkələrinin və beynəlxalq təşkilatların qərarlarında, qətnamələrində əksini tapıb. Meksika, Kolumbiya, Peru, Pakistan, Bosniya və Hersegovina, Rumıniya, Çexiya, Yordaniya, Honduras, Gvatemala, Panama, Sudan, Şotlandiya parlamentləri, eləcə də APŞ-ın 21 ştatının qanunverici orqanları və İslam Əməkdaşlıq Təşkilatı Xocalı soyqırımını tanıyan və pisləyən sənədlər qəbul ediblər. Konfransın sonunda Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisasının tələbələri Xocalı haqqında şeirlər qirayət ediblər. Nə ilə ötəsən zülmün həddini? Bizim dərdimizə dağ dayanmadı. Açdı vəhşiliklər öz sərhəddini. Boğuq səsimizi duyan olmadı. O sakit gecəyə daş atan nə çox, daşqalaq bizlərinlə günə qoydu. O sakit gecədə daş atan nə çox, ölümə susamış fələk də doydu. Nərmin Cabbarova, Rauf Abbasbəyli, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.